Zərzələ ilə bağlı bu dəfə qurban yetirmişlikdən xəbərdarlıq. Azərbaycanda 7 bal gücündə zəlzələ baş verə bilər. Türkiyəli alim Cəlal Şəngörün Azərbaycanda 7,5 bal gücündə zəlzələ olacağına dair proqnozunun ardınca daha bir türkiyəli mütəxəssisdən qalmaqallı açıqlama gəlib. Bu dəfə Türkiyə Elmi və Texnoloji Təhqiqat Şurasının TÜBİTAK rəhbəri Profesör Hasan Mandal Azərbaycanın 6 baldan yuxarı zəlzələ ola biləcək ölkələrdən biri olduğunu qeyd edib. O, zəlzələyə daim hazırlı olmaq lazım gəldiyini bildirib. Sabah olar, yoxsa çox uzun müddət sonra bunu bilə bilmərik. Zəlzələyə sabah olacaq kimi hazırlıq görməkdə fayda var, deyə Hasan Mandal əlavə edib. Ard-arda iki türkiyəli seismoloqların dağıdıcı zəlzələ ilə bağlı açıqlamaları ictimaiyyətdə əməli başlı təşviş yaradıb. Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri qurban yetirmişlinin türkiyəli mütəxəssislərin açıqlamasına reaksiyası maraqlı olub. O, Hasan Mandalın açıqlaması ilə razılaşdığını gizlətməyib. Qurban yetirmişlikdən söhbət gedir. Qurban yetirmişlik deyil. Hasan Mandalın nə dediklərini eşitmişəm. O, çox gözəl və səliqə ilə deyir ki, Azərbaycanda Magnitada 6 baldan yuxarı zəlzələ ola bilər, əlbəttə ola bilər. Kim deyir ki, olmayacaq bu? Azərbaycanda Magnitudası 7 də ola bilər. Bu ehtimal olunur və baş verə də bilər. Gözləmək başqa şeydir, ola bilər isə tamam başqa. Tarixən də belə zəlzələ olub, heç bir problem yoxdur, amma demir ki, gözlənilir. Yoxsa ki, Cəlal Şəngör Azərbaycanda 7,5 bal gücündə zəlzələ gözlənilir demişdi. Milləti çaş-başa salmaq nəyə lazımdır? Biri var, populist çıxış edəsən, məsələn, Cəlal Şəngör kimi. Həmin açıqlamadan sonra mən işdə bütün günü otura bilmədim. Əhalidən, jurnalistlərdən və ictimai fəallardan çoxlu sayda zənglər gəldi. Mən onlara cavab verirdim ki, Cəlal Şəngör boş-boş danışır və geoloqdur. Gedib işi ilə məşğul olsun. Elə bir seismoloqu heç mən tanımıram, deyə qurban yetirmişlinin türkiyəli mütəxəssislərin açıqlamasına, reaksiyasına münasibət bildirərkən deyim. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar, verilişi bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın və zəlzələ ilə bağlı dostlar, bu əziz dostlar, bəzi açıqlamalar var ki, onlar mütəxəssis rəyi daha yaxşı, mütəxəssis rəyi verilsə daha yaxşı olar. Amma xəbərləri diqqətə çatdıram. Hörmətli tamaşaçılar, sizlər yazın, çox xahiş edirəm. İbrahim Fətullayev, salam. Ərəstu Məmişov, salam. Sərxan qardaş, necəsən, salam. Salam Səngər TV, İnter TV, va, hər vaxtınız xeyir olsun. Əskər TV, salamlar, salam, hər vaxtınız xeyir olsun. Əzizlər, zəlzələ ilə bağlı son günlər, deyərdim ki, bir neçə gündür ki, dövriyəyə bu informasiyaları buraxılır. Niyə görə buraxılır? Deyə bilmərəm. Yəni, zəlzələ xəbərdarlığı həm də, əziz dostlar, dəyərli izləyicilər, zəlzələ xəbərdarlığı niyə buraxılsın? Çox maraqlıdır. Dostlar, ictimai rəy belə dəyişilmir. İctimai rəy, mən düşünürəm ki, bu formada dəyişmək pis
psixoloji gərginlik yaratmaq olar dostlar. Bu kimə lazımdır? Amma öz mütəxəssislərimiz də var. Öz mütəxəssislərimizin rəylərinə əsasən əziz dostlar, dəyərli tamaşaçılar gözlənilmir. Mütəxəssislərimiz deyir ki, gözlənilmir. Amma qurban yetirmişli dəfələrlə bu barədə açıqlama verib. Amma niyə məhz Türkiyəli mütəxəssislər israrla deyir ki, Azərbaycanda 7,5 bal gücündə zəlzələ gözlənilir. Bu həqiqətdir, yoxsa həqiqət deyil. Və dostlar, burada bir açıqlama var ki, hazır olmaq lazımdır. Tutaq ki, özümdən götürürəm. Mən necə hazır olmalıyam? Hazır o zaman olarsan ki, evə girmə, qalma, yatma, dur çöldə, küçədə qal. Yaxşı, necə? 7,5-8 bal gücündə Bakıda, ümumiyyətlə, o binalar, mən inanmıram, ona dözə bilər. Düzdür, 2001-ci il zəlzələsində 6 bal gücündə zəlzələ dözdü binalar. Allah uzaq eləsin, indi bilmirəm. Amma necə hazırlaşmaq lazımdır? Və deyir ki, o çox gözəl səliqə ilə deyir. Düzdür, bizim mütəxəssis, Türkiyəli mütəxəssisin açıqlamasını hətta deyir ki, Zəlal Şəngör boş-boş danışır və geologdur, gedib işi ilə məşğul olsun. Elə bir seismologu heç mən tanımıram, qurban yetirmişli deyir. Amma bir məsələ demək biri də var ki, necə hazır olmaz? Hə, deyir ki, sabah olar, yoxsa çox uzun müddət sonra bunu bilə bilmərik. Zəlzələyə sabah olacaqmış kimi hazırlıq görməklə fayda var, deyə Həsən Mandal əlavə edib. Yaxşı, hazır, zəlzələyə necə hazırlıq görərlər? Əziz dostlar, çox xahiş edirəm, yazın, fikirləriniz maraqlıdır. Azərbaycan Gəncədir, Şamaxıdır, Cənub bölgəsidir, Lənkəran zonasıdır, Zaqatala, hamısı seismik zonadır, yəni yer titrəməli. Bir dənə Bakıda ehtimal var ki, neft quyuları var, demək, mütəxəssislərin dediyinə görə o ki, yerin təkində olan o gərginlik elə quyular vasitəsilə çıxır və yaxud da ki, digər mütəxəssis deyir ki, Bakının torpağı yumşaq torpaqdır, sürüşkən torpaqdır. Əgər zəlzələ olarsa, Bakı bu zəlzələyə dözə bilməz, sürüşmə ola bilər, Abşeronda su basa bilər evləri. Nəsə belə bir düzdür, mütəxəssis bu barədə danışsa yaxşıdır. Amma zəlzələ belə bir şeydir ki, dostlar, panik bir silahdır. Zəlzələ olacaq, düzdür, Türkiyədə məsələn illərdir, deyirlirdi ki, zəlzələ olacaq, hazırlıqlı olun, hazırlıqlı olun. Amma bəlkə də əhmiyyət vermirdilər. Amma bugün o zəlzələ olacaq, olmayacaq, onu deyə bilmərəm, əzizləcər. Bunu Allah bilsə, Allah bilər, əziz tamaşaçılar, bizim bəndə nə karədir ki, Allahın işlərindən xəbəri olsun. Düzdür, elmdə, tibb sahəsində hansı xəstəliyin çarəsi tapılmır, deyirlər ki, gedin nervatoloqun yanına. Nervatoloq da yəqin ki, bilirsiniz, nervoloji xəstəliklər yata bilmir, əsəbləşir, yuxu dərmanı verir, yatızdırır. O dərmanı da ki, atmayanda yenə əvvəlki hala gəlirsən. Tibbdə hansı xəstəliyi, mənbəyi, mənşəyi, dərdi, çarəsi bilinmir, göndərirlər nervatoloqun yanına. Elmdə də hansı bilgiləri bilmirik, hansı sahəni kəşf edə bilməmişik, istər insan sahəsində, istər təbiət sahəsində deyirik ki, Allahın işinə əl aparma. Allah nə deyir? Allah deyir, oxu da, Allah deyir, bax, öyrən, bil. Əziz tamaşaçılar, dəyərli izləyicilər, çox xahiş edirəm, yazın suallarınızı, çox maraqlı xəbərlərimiz var, xəbərləri diqqət sizə çatdıracaq deputatlardan və bundan qabaqki verişlərimizdə də biz deputatlarla bağlı açıqlamalar diqqət sizə çatdırdıq. İndi Vahid Əhmədovdan çox maraqlı açıqlamalar var, yəqin ki, birazdan diqqət sizə çatdıracam. Şəms yazır, zəlzələ olacaqmı? Hörmətli izləyici, elə bununla bağlı danışırdım, artıq Azərbaycanlı mütəxəssis də etiraf edir ki, zəlzələ ola bilər, amma necə hazırlaşmaq lazımdır zəlzələyə? Türkiyəli mütəxəssislərdən ikincisi artıq elan edib, hər halda
Mən bu suala cavab verə bilmərəm, olacaq yoxsa olmayacaq, zəlzələni bilmək çətindir. İbrahim Fətullayev yazır, zəlzələnin qəfil ölümlərin çoxalmasının səbəbi əxlaqsızlıqdır, Həzrəti Əli. İbrahim Fətullayev adlı tamaşaçımız yazıb ki, zəlzələnin qəfil ölümlərin çoxalmasının səbəbləri əxlaqsızdır, əxlaqsızlıqdır, Həzrəti Əli əleyhissalamına misal çəkir. Demək, Aqil bəy, o binalar öz almaturumuzdan tikilibsə, tələfat olacaq binalar. Yəqin ki, keyfiyyətli binalar o binalardır ki, əziz dostlar, dəyərli izləyicilər, indi bu, belə deyək də, bu mövzu ilə danışmağa bir daha deyirəm. Mən jurnalistəm, mütəxəssis deyiləm, bilmirəm ki, hansı bina dözümlüdür, hansı binanın armaturları. Tutaq ki, indi mənim bu bina, bizim ofisimiz yerləşir, Yasamalda yerləşir, SSR vaxtı tikilən binadır. İndi bilmirəm, tutaq ki, bu bina 9 mərtəbəli binadır, dözəcək, dözməyəcək, onu deyə bilmərəm. Amma başqa bir binalardan söhbət gedir. Onlar da bəzi fırıldaq MTK-lar var. İndi Allah bilir, hansı 400 marka ilə beton vurublar, 300 marka ilə vurublar, hansı armaturla vurublar. Bundan əvvəlki verilişlərdə də demişəm, Ramiz Mehdiyevin nəzarəti altında olan o Rasim Məmmədov var ki, 14 il, 15 il ona iş verdilər. Dünənlərdə 3 ay azaldıblar. Onun turbalarından, turbadır nədir o, armaturlarından alınıb. Bilirsiniz ki, Bakının məhsullarında keyfiyyət yoxdur. Çünki arxayınçılıq var. Mən həmişə deyirəm ki, Azərbaycandakı iş adamları ona görə arxayınlar ki, iş adamı sıravi insanlar deyil. Alın təri ilə, zəhmətlə gəlib o zirviyə yüksələnlər deyil ki, istehsalın da qədrin bilsin, aldığının da, satdığının da. Çünki hamısı məmurlardır, böyük əksəriyyəti məmurlardır və həmin məmurlar bir arxayınçılıq var, onlar bir setdir, əlləri hər yerə çatır. Bax, bu amillər də var. Zakir Əliyev, salam, hər vaxtınız xeyr olsun. Zəlzələ olacaq, məsələm ələk, Aqil müəllim, Allahın işinə baş qoşmaqdır. Rəcəb Salimov yazıb ki, Xuruşovkalar dözəcək, Ərəstu Məmişov yazıb, Şəms zəlzələyə nə hazırlıq, Allahla Allahlıq mı edərlər? Allah uzaq eləsin, əziz izləyicilər, bu zəlzələyə nə ehtiyac var? Onsuz da bu bəzi məmur özbaşınalığı zəlzələdən də betərdir. Allah bir yerə bəla göndərəndə bir var, xəstəlik göndərir, taur göndərir. Bilirsiniz ki, Azərbaycan ərazisində uzun müddət, demək, bir vəba xəstəliyi, taun xəstəliyi yaranıb, yayılıb və insanlar təsəvvür edir ki, aparıb qardaş, qardaşı dəfn edir, məzara qoyur, ata ananı, ana balanı məzara qoyur və bilir ki, sabah da bu keçirici xəstəlikdir, sabah o da vəfat edəcək. Belə bir xəstəliklər olub, 100 il, heç 100 il deyil, 100-150 il bundan qabaq. Belə bir xəstəliklər olubdur, əziz tamaşaçılar, amma zəlzələ, mən həmişə deyirəm dostlar, bəzən qəzalar olur, qayadan yumarlanırsan, özünü maşından atırsan, bilirsən maşının altında qalacaqsan, təyyara qəzaya düşür, özünü atmaq istəyirsən, bilirsən ki, 10-15 saniyə salamat qalarsan, həyatın bir saniyəsi yaşamaq da şirindir dostlar, həyat şirindir, kim deyir, həyat boş şeydir, yalandan deyirlər. Və yaxud da ki, haradansa dənizdə batırsan, çalışırsan ki, torpağa tərəfdə, ayağın torpağa can atırsan. Amma yer titrəyir, yer ayağın altından qaçır. Hara gedəcəksən, yer ayağın altından qaçır. Bax, bunun özündə də bir vahimə var, bunun özündə də bir, belə deyək də, narahatçılıq var. Aqil bəy, o binalar öz armasını tikibsə, tələfat olacaq yazır. Əziz tamaşaçılar, siz yazın, mən indi oxuyacam, fikirlərinizi oxuyacam. Zəlzələyə, əlbəttə mən də bilmirəm, zəlzələyə nə hazırlıq olacaq. Əziz dostlar, dəyərli tamaşaçılar, qayıdacam bu mövzuya. Yəni, çalışarıq görə hələ bir mütəxəssis olsa, qoşarıq. Mütəxəssis də Azərbaycanda 70 ildən başqa mütəxəssis yoxdur. O da yaxşı alimdir, sağ olsun, savadlı bu sahə üzrə mütəxəssisdir, amma o deyirdi ki, olmayacaq, zəlzələ olurdu. O deyirdi ki, olmayacaq, zəlzələ olurdu. İndi o fay xəddi var Türkiyə ilə, Azərbaycan ilə bağlı. Onu mütəxəssislər daha yaxşı bilir. Bakıdan keçir, Abşeron tərəfdən keçir. Və Azərbaycan, Türkiyə, məsələn,
Qar yağır, görürsüz ki, bir həftə sonra burada gəlir. Leysan olur, burada gəlir. Allah o zəlzələni bura gətirməsin. Elə buradan göndərsin. Çox yox, biraz bizdən neçə kilometr Ermənistana. Yəni Allaha qurban olum. Mənə elə gəlir ki, dünyanın coğrafiyasında Allah çox gözəl işlər. Həmişə Allah gözəl işlər görüb. Allah heç vaxt mən Allahın yaratdığına da pis demərəm. Yəqin ki, fikrindən yayını bu ermənilərlə bağlı. O ermənilər tərəfdə olsa, o Spitak zəlzələsi kimi çox gözəl olar. Yəni, bütün dünyanın ürəyi rahat olar. Əziz dostlar, dəyərli izləyicilər, çox xahiş edirəm. Yazın fikirlərinizi bildirin. İnter TV yazır 21-ci əsrin COVID-i bizlərə dərs olmalıdır. COVID, görsünüz, COVID-i biz necə əhliləşdirdik? Elə əhliləşdirmişik ki, yeganə Azərbaycandır ki, COVID hələ qalıb burada. Quru sərhədləri bağlıdır, heç yerə getmir. Bir misal var, deyir, öyle yəsi ovundu, sən ovunmadın. Bizim dostlardan biri gedibdi bir dostunun, atasının yasına, bir gün qardaşı zəyi vurur, deyir, yastayam. 2 gün, 3 gün, 7-8-ci gün qardaşı zəyi vurur, deyir ki, ay qardaş, öyle yəsi ovundu, sən ovunmamışsan, dur, çıx, gəl də evə. İndi, əziz dostlar, COVID-i yaradanlar, COVID-i kəşf edənlər, onunla milyardlarla pul qazananlar, o proje idi dostlar, COVID bir proje idi, korona. Onlar ovundu, bütün dünyada COVID-lə bağlı qadağalar götürülüb, sərhədlər açılıb, bir dənə bizdə ilişib qalıbdı. Elə hər gündə deyirlər ki, koronadan ölən var, qalan var, ona görə də insanlarda biraz inamsızlıq var. İlham Məmmədov, siz deyirək ki, bu qazilərin günahıdır, nədir, onları incidirlər, onlar Qarabağı aldı, məmur bağlıları orada biznes qurur, bu nə deməkdir? Azərbaycanımız. Ərəstun, Allah şəhidlərimizə rəhmət eləsin, amin. Siz bu qazilərin günahı nədir, onları incidirlər, Qarabağı aldı, məmur bağlıları orada biznes qurur, bu nə deməkdir? İbrahim Fətullayev. İnsanların sistem səsini kəsmək bu xəbərləri yaydırır. Yox, gündən bu formada dəyişmir, əziz izləyicilər. Allah eləsin ki, ümumiyyətlə, belə bir problemlər yaşanmasın, olmasın. Dostlar, digər xəbərlərimiz var. Çox vacib xəbərlər var. İndi xəbərlərlə də bağlı. Telefon xəttində hüquqşünas olacaq. Kimin sualları varsa indən yazsın və kanalda olanlar çox xahiş edirəm. Hərəniz bir dəfə bəyənmə işarəsi verin, aktivliyi artsın, tamaşaçılar toplaşsın, indi hüquqşünas olacaq efirdə. Kimin nə sualı varsa 10-15 dəqiqə yəqin ki suallarınızı cavablandıracaq.